Vətəndaş Cəmilə Bilalova və həyat yoldaşı 1-ci Qarabağ qazisi Bəxtiyar Aslanov baş prokurorluq qarşısında etiraz aksiyası keçiriblər. Cəmilə Bilalovanın sözlərinə görə ailənin yaxın tanışı olan İlçin Mirzəyev adlı şəxs onlara bankdan kredit götürmək adı ilə bir sənədə imza çəkdirib və pulu götürərək ölkəni tərk edib. Nəticədə ailənin evi əlindən alınıb. Vətəndaş aylardır ki, aidiyyatı qurumlara müraciətinin nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Mən Bilalova Cəmilə Məhəmməd qızım. 1992-ci il Xocalı soyqurumundan çıxmış, Xocalı faciəsindən çıxmış, Xocalı sakiniyəm, vətəndaşıyam. Ailəm orada böyük zərər çəkib, qardaşım şəhid olubdu, qaynatam şəhid olubdu, qaynım şəhid olubdu. Yoldaşım 6 gülə yarası ilə həmin döyüşlərin iştirakçısı olubdu, vətəndaşların çıxarılmasına köməklik göstərirdi. Və bir il xəstəxanada yataraq 4 dəfə amputasiya olunaraq bir ayağım kəsilibdir. Hal-hazırda Sumqayıt şəhərində məskunlaşmışam. Orada mülkümü, bütün var dövlətimi hamısını itirmişəm, əzizlərimi itirmişəm. Gəlib burada məskunlaşdım. Zülümlə, əziyyətlə, yoldaşım bir ayağın üstündə bir ev tikdirdim. Yenə də burada dələduzlara rast gəldim. Yaxın tanıdığımız bir insan Mirzəyev İlçin qohumluq əlaqələrini edərək pul götürmək adı ilə sənədimə qol çəkdirib götürübdü. Elxan Əhmədov Elxanın adına pul götürdürüb 30 min manat adı ilə bizim evdən aldadaraq 120 min dollar çıxardıbdı. Həmin 120 min dollar götürərək ölkədən qaçıbdı. İndi hal-hazırda həmin adamları tanıya-tanıya neçə dəfə dövlət qurumlarına, Daxili İşlər Nazirliyinə, prokurorluğa, Dövlət Təhlükəsizlik Komitəsinə ərizələrim gedib, müraciətlərim olubdu. Bizə baxmıyıblar, heç bir müraciətimizə cavab verməyiblər. Sumqayıt Şəhər Polis İdarəsinin köməkliyi ilə icraçı Toğrul, həmin insan bizi, məni döyərək, mənim qollarımı bankdan 3 min manat alaraq, onlar həmin 3 manatın nəzdində bizim ailəm, 13 nəfər ailə üzvümüzü çölə köçürdülər. Hətta yoldaşımız sürüyərək ayağındakı protezi çıxardıb millətin gözünün qarşısında. Yerdə qalıb, yeriyə bilmiş, sürüyüblər. Mənim ağzımın dişini, protezimi orada qırıblar. Qalmışam 4 aydır çöllərdə, kirələrdə qalmışam. İndi heç bir məmur, heç bir dövlət qurumu bizim sizə cavab vermir. Xahiş edirəm, mənim evim alınıbdır, mənim ailəm mənim köldə yaşayır. Mənim evimin ev qaytarılmasına mənə köməklik göstərsinlər. Mənə müraciət edirəm, hamıya, Azərbaycan vətəndaşlarına, prezidentimizə, Mehriban xanıma, hamısına müraciət edirəm. Kamran müəllimə müraciət edirəm. Bizim hüquqlar, bizim hüquqlarımızı bərpə eləsinlər, bizim hüquqlarımızı qorusunlar, qoruduqlar. Mənim yoldaşım dövlət ümumi lider Heydər Əliyev tərəfindən Azərbaycan bayrağı ordeninə təqdim olunub. Ancaq onların heç bir qiymət verilməyibdir. Mən karların mənə səs verməsini, yurtlarının bərpa olmasını istəyirəm. Xahiş edirəm, mənə çox hörmət qoyaraq, ailəmə hörmət qoyaraq, Xocalı sol qurumunun iştirakçı kimi bizi qəbul edəsiniz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.